uşağım xəstədir. Neçə vaxtı yerdə yataqda yatıb. Bütün hamı bilir. Mənim uşağımın 25 yaşı var. Amuje qalıb. Hər dəfə gəlirik bura, uşağımın əlliyini vermirlər. Hər dəfə bir şey alladırlar, çıxır gedirlər. Alladırlar, çıxır gedirlər. Nə qədər olar? Mənim uşağımın 25 yaşı var, amma bax bu dərmanlara möhtacdır. Mənim uşağım nəyə görə bu dərmanları yeməlidir? Nə səbəbə yeməlidir? 25 yaşı var. Axırıncı dəfə nə vaxt müraciət etdin? Axırıncı dəfə 14-də mən buradaydım. Dedilər ki, əlliyiniz gələcək. Amma gəlmədi. Gözləyirik, gəlmədi. Mənim uşağım su qovuşanda nələr zülüm çəkib su qovuşanda. Allah da bilir ki, bax, bütün hamı bilir. Burada otururlar amma, hər dəfə şey, amma heç birinin balası belə olmur. Heç birinin balası bu dərmanları yeyir. Amma mənim balam bu dərmanları yeyir. Nəyə görə yeməlidir? Bəs imtina veriblər, nə əsas? İmtina verirlər, səbəbi də bilinmir ki, niyə verirlər? Nəyə görə verirlər? Səbəbi də bilinmir. Su qovuşanda 10 gün mühasirədə qalıb, 10 gün. O 10 gün mühasirədə su da tapmıyor ve içmeye. Dodağına o otlar var ya, otlar eləyir. Mənim balam görün nə dərmanlar yiyir. Baxın da bu bütün düşsünlər, baxsınlar ki, mənim balam bu dərmanları niyə yemək? Xəstə deyə mən dözə bilmirəm, hey daha. Da dözə bilmirəm, nə qədər olur? Bu dərmanları axırda mən yiyəcəm, hey. Axırda mən yiyəcəm irsimdən. Nə qədər olur? İnsan 10 gün mühasirədə qalıb, mənim balam 10 gün mühasirədə qalıb. Bu qədər olmaz, hey qardaş, mən keçən dəfə gəldim sizə dedim. Və mənim uşağım zülüm çəkir. Gedirik bir yerə, mən... nə qədər araşdırmaq olar, sağ qulan, nə qədər araşdırmaq olar. Amma mən tapıcırmışam, o dərmanları mən geçim, mənim uşağımın 25 yaşı var. 10 gün mühasirədə qalıb, 10 gün mühasirədə qalıb, o su tapıyı və orada yemək. Dodağına su çəkib, otlarına. Bilirsiniz, nələr çəkib, heç kim bilmir, su qovuşan. Su qovuşandan heç kəs sağlam gəlmir. 1000 dənə bəlkə də uşaqdan 5 dənə sağlam gəlib. Onu da gətirib qoyublar, şəhidlərimizlə qoyublar, qoruya götürüb aparıblar. Həkimlər sağ olsun, görüb ki, bu uşaq sağsın, nəbzindən baxıblar. Gedib uşağımı gerəm, qoydu nədir, oradan götürüb gəlmişəm. Minamı yot atmaqdan, bax, burası balamın yanıq-yanıq idi, əlləri yanıq-yanıq idi. Dağda camaq dəstə qadaldan gəlirdi. Mənim oğlum minamı yotdan qabaqda gedib, əlləri yanıq-yanıq oldu. Baş işləmir, vannası götürüb, barıya nətər çırpıbsa, mənim uşağım dəli, mən də dəli olacağım, edəm. Ay, qardaş, səbəbin dedi, bax, səbəbin dedi, sağ qurban ol, bax, bu da səbəbi. Görün, nə istəyib, tıra veriblər. Bax, mənim uşağım sağlandısa, aparsınlar, iş versinlər, hara gedirəm, sağlamlıq kağıdı ver. Deyirlər ki, sağlamlıq kağıdı vermirəm sən uşağını. Sağlam deyil, adı sağlam deyil, düz deyirsiniz, siz də əndən, mən də deyirəm, sağlam deyil. Adı şu an əliliyim verin də. A, belə olmaz, axı, mən də ölüm, gedim uşağınla bərabər. Mən kimə deyim, bəs böyülərə deyim, bundan İlham Əliyevin xəbəri yoxdur. Bizim prezidentdə bundan xəbəri yoxdur, mənim uşağım yerdə can çəkirik. Balaca yerdir. Fahad İsmailovdan çox bilir bu buralar. Fahad İsmailovdan çox bilir, yox, Fahad İsmailovun F07.0 ən axırıncı diagnozu, da uşaq şəxsiyyəti pozdurub bu insan. Ağdamda anar doktor var, şəxsiyyətli doktordur. Bütün insanlara düzgün əməl edən insanlardır. O da bilir mənim uşağım sağlam deyil. Hamı bilir. Həmçinin olmaya gedir. Ay, sizə qurban olun. Keçən dəfə də gəldim. Gəldim, hamı mənə orada yazır ki, niyə yalvarırsan, tələb elə sənin balan ölür. Ölür. Amma yalan olsa deyərəm ki, yalandır. Amma mənim balam həqiqətən əl eləyim versin. Nəsə mənim uşağım siqaret pulu tapmır. Yerdə yataqdadır. Nə zillət çəkirsin. Mən bu qədər olmaz, axı, bəs bütün sənət dərmənimdə 25 yaşı var bu dərmanlara möhtəşdir, baxın. Bax, bu dərmanları yeyirik. Neçə yaraşdırmaq? Nə qədər deyim versinlər, baxın.